Sabahınız xeyir əziz tamaşaçılar. Keyfiyyətə təminat rubrikası efirdədir. Bu gün sizə meyvə və gilə meyvələrdən şirə çəkmək üçün istifadə edilən şirə çəkən cihazdan danışacağıq. Şirə çəkənlərin ən çox əllə işləyən, mexaniki və elektriklə işləyən 3 növündən istifadə olunur. Mütəxəssislər bildirirlər ki, istehlak bazarında müxtəlif çeşiddə şirə çəkənlər satılır. İstehlakçılar isə öz tələbat və məqsədinə uyğun olaraq seçimlər edir. İlk öncə şirə çəkənin gücü, yəni hansı vatda olmağı daha önəmlidir. Çünki gücü yüksək olarsa, biz tez bir zamanda meyvələri şirə halına gətirmək olur. Bundan əlavə şirə çəkən alarkən onun baxmaq lazımdır tutumuna. Yəni, həcm hansı formadadır, biz nə qədər şirə əldə edə bilərik ondan. Yəni, bugün formalar daha önəmli bir şeydir. Şirə çəkənlərdə önəmli funksiyalardan biri təhlükəsiz kilit qapanmasıdır ki, yəni şirə çəkən bağlı olmayanda artıq bu işləmir, işlə vəzirə gəlmir. Artıq biz bunu bilirik ki, nədir problemi, o problemi həll edəndən sonra şirə çəkən işlər rejiminə keçir. Yəni bu da bu şirə çəkənlərin üstün cəhətlərindən, yəni alan zamanda buna önəm fikir vermək lazımdır. Sonradan təəssüf hissi keçirib xoş olmayan sürprizlərlə qarşılaşmayasınız deyə şirə çəkən alan zaman orijinallığına əmin olmaq üçün keyfiyyət sertifikatını mütləq tələb edin.